Ana prezidentin son təyinatlarını çox yüksək qiymətləndirirəm, çünki təyin olunan şəxslər həmişə işlərinin öhdəsindən layiqincə gəlməyi bacarıblar. Bunu açıqlamasında ex-baş nazir Artur Rəsizadə prezident İlham Əliyevin 20 iyunda imzaladığı sərəncamlar və nazir təyinatları ilə bağlı danışarkən deyib. Keçmiş baş nazirin sözlərinə görə nazir postlarına təyin olunan şəxslər öz sahələri üzrə çox peşəkardırlar. Stat. Əli Nağıyev çox professional zabitdir. Mədəd Quliyev və Ramil Yusubov təhlükəsizlik sahəsində çox işlər görüblər. Hesab edirəm ki, bu təyinatlar düzgün atılan addımların nəticəsidir. Xarakterci elə insanam ki, nəyi düşünürəmsə onu da deyirəm. Təbii təyinatlarla bağlı hər kəsin öz fikri var. Razı və ya narazı fikirlər səsləndirənlər də ola bilər. Statın sonu. Bugün Milli Azadlıq Hərəkatının rəhbərlərindən biri Azərbaycan Xalq Cəbhəsinin lideri və Azərbaycan Respublikasının ikinci prezidenti Əbülfəz Elçibəyin doğum günüdür. Əbülfəz Elçibəy 1938-ci ilin 24 iyununda Ordubad rayonunun Kələki kəndində anadan olub. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Filologiyası şöbəsinə daxil olub. 1962-ci ildə universiteti bitirərək təyinatla SSRİ Hidrolayihə İnstitutunun Bakı şöbəsində tərcüməçi işləyib. 1963-cü ilin yanvarında Misir Ərəb Respublikasına göndərilən Əbülfəz Elçibəy 1964-cü ilin oktyabrına kimi Asvan bəndinin tikintisində tərcüməçi kimi çalışıb. Xarici ezamiyyətdən dönərək 1965-ci ildə Azərbaycan Dövlət Universitetinin aspiranturasına daxil olub və aspirantura təhsilini 1968-ci ildə uğurla tamamlayıb. Əbülfəz Elçibəy 80-ci illərin sonlarında Azərbaycanda başlayan Milli Azadlıq Hərəkatının rəhbərlərindən, Azərbaycan Xalq Cəbhəsinin qurucularından biri olub. 1992-ci ildə Azərbaycan Respublikasının prezidenti seçilən Əbülfəz Elçibəy bir il sonra Gəncə qiyamı ilə əlaqədar paytaxtı tərk edərək Kələki kəndinə gedib. O daha sonra siyasi fəaliyyətini Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri kimi davam etdirib. Əbülfəz Elçibəy 2000-ci il avqustun 22-sində 62 yaşında Gülhani Hərbi Tibb Akademiyasında vəfat edib. O, Fəxri Xiyabanda dəfn olunub. Türkiyənin Ali Seçki Qurumu 23 iyun İstanbulda keçirilən təkrar bələdiyyə seçkilərində səsvermənin nəticələrini açıqlayıb. Bu barədə danışan qurumun sədri Sadiq Güvən bildirib ki, İstanbulda 8.925.063 nəfər seçici var. Onların 84,5% seçkiyə qatılıb. Sayılan seçki bültenlərindən 8.746.464-ü etibarlı, 178.599-u etibarsız olub. Seçicilərin 4.741.868 nəfəri Əkrəm İmamoğluna səs verib ki, bu 54,21% deməkdir. Binəli Yıldırım isə 3.935.453 səs toplayıb, yəni 44,99%. Qurum sədri onu da əlavə edib ki, seçkinin nəticələrinə etiraz müddəti başa çatandan sonra bələdiyyə sədri mandata haqq edən şəxsə təqdim olunacaq. 23 iyun seçkilərində İstanbul Böyükşəhər Bələdiyyəsi sədirliyinə əsas namizədlər Cümhuriyyət Xalq Partiyasının namizədi Əkrəm İmamoğlu və Hakim Ədalət və İnkişaf Partiyasının namizədi Binəli Yıldırım olub. Türkiyədə bələdiyyə seçkiləri martın 31-də baş tutub və İstanbul Bələdiyyə Başqanlığına namizəd Əkrəm İmamoğlu səs çoxluğu ilə qələbə qazanıb. Uzun mübahisələrdən sonra aprelin 17-sində Əkrəm İmamoğlunun qalibiyyəti təsdiq edilib və ona vəsiqə verilib. Lakin sonradan AKP-nin etirazı və şikayəti əsasında İstanbul Bələdiyyəsinə seçkilər ləğv olunub. İyunun 23-ündə təkrar seçki keçirilib. Sədərək Ticarət Mərkəzində bir çox sahibkarlar vergi ilə bağlı narazılıq edib. Bunu həmin ticarət mərkəzindən adının çəkilməsini istəməyən sahibkarlardan biri deyib. Onun qeyd etməsinə görə hətta bugün iyunun 24-də bəzi sahibkarların etiraz aksiyası da gözlənilirdi, amma bu təxirə salınıb. Həmin şəxsin bildirdiyinə görə bununla belə bəzi sahibkarlar mağazalarının qapısını bağlayıblar. Sahibkarın deməsinə görə narazılığa səbəb Vergilər Nazirliyinin mərkəzdə fəaliyyət göstərən mağazalara kassa aparatları quraşdırmaq təklif olub. Verilən məlumata görə mağazalara kassa aparatlarının quraşdırılması sahibkarları narazı salıb. Buna etiraz etmək, mağazaları bağlayaraq işə çıxmamaq istəyiblər. Sahibkarlardan birinin sözlərinə görə bu onların qazanclarının azalmasına gətirib çıxaracaq. Onun qeyd etməsinə görə sahibkarlar gömrükdə də onlara problemlər yarandığını bildiriblər. Amma bütün bu deyilənlərə hələlik Sədərək Ticarət Mərkəzinin rəhbərliyindən, Vergilər Nazirliyi və Dövlət Gömrük Komitəsindən münasibət almaq mümkün olmayıb.
Gürcüstanda 2020-ci ildə parlament seçkiləri proporsional seçki sistemi ilə keçiriləcək. Bu barədə Gürcüstanın hakim Gürcü Arzusu Partiyasının sədri Bidzina İvanişvili bildirib. Onun sözlərinə görə bu barədə qərar ölkənin üzləşdiyi problemlərlə bağlı verilib. Partiya sədri parlament seçkilərinin sıfır seçki bariyeri şəraitində keçiriləcəyini deyib. Qeyd edək ki, parlament seçkilərinin proporsional seçki sistemi ilə keçirilməsi etirazçıların tələblərindən biri olub. Erməni girovluğunda olan Dilqəm Əskərov və Şahbaz Quliyev ilə bağlı şikayət Avropa Məhkəməsinə göndərilib və Azərbaycan hökuməti də bu prosesdə iştirak edir. Bunu Prezident Administrasiyasının Hüquq Mühafizə Orqanları ilə İş və Hərbi Məsələlər Şöbəsinin sektor müdürü, Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsindəki daimi nümayəndəsi Çingiz Əskərov jurnalistlərə açıqlamasında deyib. O qeyd edib ki, artıq bütün kommunikasiya mərhələsi yekunlaşıb. Bu il ərzində Avropa Məhkəməsinin öz mövqeyini bildirməsini gözləyirik. Bununla yanaşı Avropa Şurasında Dilqəm Əskərov və Şahbaz Quliyevin vəziyyəti ilə bağlı tədbirlər keçirilib və bu həftə Aşbada nümayəndə heyətimiz tərəfindən Azərbaycanın bu məsələdəki mövqeyi deputatların nəzərinə çatdırılacaq deyə Çingiz Əskərov əlavə edib. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq bəyanata çıxış edərək jurnalistlərin təqib olunması ilə bağlı son olayları pisləyib. Təşkilatın bəyanatında deyilir ki, Realıq info saytının redaktoru İkram Rəhimov iyunun 12-sində hədir yolu ilə pul tələb etmək ittihamı ilə 5 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Bəyanatda qeyd olunur ki, İkram Rəhimov 2018-ci il oktyabrın 27-sində Azərbaycan prezidentinin köməkçisi Əli Həsənovun ünvanına kəskin tənqidi bəyanatın tərcindən bir neçə saat sonra həbs edilib. Bundan öncə İkram Rəhimov mətbuata kuratorluq edən yüksək vəzifəli məmurların korrupsiyaya bağlılığı haqda məqalələr dərc edib. İkram Rəhimovun barəsində hökmün çıxarıldığı gün xəbərmən.com və presaz.com informasiya saytlarının təsisçisi və redaktoru Polad Aslanov saxlanılıb. Ona qarşı dövlətə xəyanət ittihamı irəli sürülüb və məhkəmə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçib. Polad Aslanovun ailə üzvləri bildiriblər ki, jurnalist xüsusi xidmət orqanı əməkdaşlarının rüşvətxorluğu barədə məqalənin dərcinə görə təqib olunur. Onların sözlərinə görə məhz bu səbəbdən bir il öncə onu orduya çağırdılar, baxmayaraq ki, o səhhəti ilə əlaqədar orduya yararsız idi. İttifaq bu halları jurnalistlərə qarşı repressiyaların davam etməsi və Avropa İnsan Hüquqları Konvensiyası ilə təsbit edilmiş mətbuat və ifadə azadlığının boğulması kimi qiymətləndirir.